Dandelion şirkətinin əvəz olunmaz məhsullarından biri olan Gepaline təbii qida əlavəsidir. Çox güclü iltihab əleyhinə antioksidantdır. Qaraciyərin hüceyrələrini bərpa etməyə kömək edir. Onları toksinlərin zərərli təsirlərindən qoruyur. Gepaline orqanizmi təmizləyir və immuniteti artırır. Tərkibi alaqanqal. Bu bitkinin bioloji aktiv maddəsi flavonlardır. Ümumi adı silimarin kimi tanınır. Silimarin qaraciyərin hüceyrələrini bərpasını təşkil edir. Onları toksinlər, alkoqol infeksiyalarının səbəb olduğu dağıdıcı zədələrdən qoruyur. Silimarin müxtəlif qaraciyər xəstəliklərində, məsələn hepatit, sirroz, steatoz və başqa infeksiyalarda onların müalicəsində mühüm rol oynayır. Qaraciyərin zədələnməsinin qarşısını alır, hüceyrələrin vaxtından əvvəl qocalmasının qarşısını alır, xroniki xəstəliklərin inkişafına mane olur. Silimarin qaraciyərin və öd kisəsinin işini normallaşdırır. Öd qovucudur. Öd daşlarının əmələ gəlməsinin qarşısını alır. İmmuniteti gücləndirir. Orqanizmdə infeksiya və virus əleyhinə çox güclü müqavimət yaradır. Qan dövranına və sinir sisteminə faydalıdır. Qan damarlarında tromb və aterosklerotik çöküntülərin, həmçinin qan laxtalarının əmələ gəlməsinin qarşısını alır. Sinir sisteminin fəaliyyətini yaxşılaşdırır, qaraciyərin düzgün işlənməsini dəstəkləyir. 60 kapsuldan ibarətdir. Bolqariya istehsalıdır. İldə 2 dəfə qəbul eləmək zəruridir.